Vaxtilə adı güya könüllüdür deyirdilər, amma məcburi zoraki bir köşkdən söhbət gedir. Deportasiya məruz qalan qərbi azərbaycanlılar, Qarabağın Kolanı kəndindən bir qrup sakinin bizə deyəcəkləri var, qayıdışa hazırlaşırlar. Köçürülmə məcburi onların heç birinin istəyi nəzərə alınmadan aparılırdı. Bəziləri ən azı öz yaşadıqları yerin iqliminə bənzər regiona getmələrini irəli sürüb, amma təklif rədd olunub. Halbuki sənəd üzərində köçün könüllü olaraq icra olunduğu qeyd edilirdi. Lakin zorakılıq daha çox özünü göstərirdi. Salyan rayonunun Şorsulu kəndində yaşayan Qərbi Azərbaycanlı 75 yaşlı Sədi Əkbərov bugün öz yurduna qayıtmağa hazırdır. Mən şəxsən ailəmlə gedərəm orada. Gedərəm qalıb öz vətən, doğma vətənimdir. Hər hansı bir canlı əgər harada doğulubsa, mütləq onun özünün meyili həmin tərəf olmalıdır. Nə olursun, kim harada doğulub olsun, qan çəkir, yer çəkir. Ondan sonra bir, yani insan istəyər ki, özü rahatını orada həmin yeri tapsın. İllərdir doğma torpaq həsrəti ilə yaşayan Mir Sabir Pənahov da ümid edir ki, zaman gələcək onlar ata-baba yurtlarına dönəcəklər. Biz aqsaqqallar, ağbüsəklər gedək öz vətənimizdə yaşayaq. Burada rəhmətə gedənlər canı ağzından çıxınca vətən dedi. Sağ olsun prezidentimiz. Bəlkə də bizi köçürdü. Biz ümid varıq ki, yenə də öz torpağımıza qayıdaq. Uzun zaman ötməsinə baxmayaraq Vaqif dayıda həmin illərin acısını qəlbində daşıyır. Tali ilə gətirib ki, onun 80-ci illərdə öz ata-baba yurduna baş çəkmək fürsəti yaranıb. Öz evimizin, həyətimizin bağrısından torpaq gətirdim bir oğuz, burada səptim öz həyətimizə. Atam onda deyirdi, bu müharibə qusarsaydı, atam onda sağ idi. Atam 88-ci ildə qəfətə getdi. Bu, bizə bula qusarsaydı, köçüb gedərdi. O həsrətlə elə atam deyə bu dünyasını köçdü. Reallıq odur ki, bu insanları vətənə bağlılıqdan heç kim ayıra bilməz. Ahıl çağlarında da doğulduqları yeri arzulayırlar. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space, Salyan.